İnnama'l-mu'minunel-ladhina izakara'llahu wajalat qulubuhum Bismillah, elhamdülillah və səlatu və salamə alə rasulillah ammabət. Hər birinizi Allahın salamı ilə salamlayıram. Assalamu aleykum və rahmetullah və bərəkətuh. <laughs> əziz qardaşlar, təbii ki, mövzumuz inşallah ki, qardaşlığı daha möhkəm etmək bir olmaq, bərabər olmaq qəlbərimizin daha çox isinməsi üçün olan bir mövzudur. Daha doğrusu, bir neçə mövzudur. Bu mövzulardan danışmağa nəyə görə ehtiyac var? Bu mövzu və bu mövzular deyək, əxlaqa aid mövzular təbii ki, lakin bildiyimiz kimi star elm tələbələri, star da bütün insanların ədəblənməyə və alimlərin ədəbləri ilə ədəblənmələrinə, əxlaqlanmalarına ehtiyacı var. Xüsusən də elmə nisbət olan insanların buna daha çox ehtiyacı var. Həmçinin danışacağımız mövzu isə elə mövzudur ki, bunun həm elmə nisbət olan insanlar, həm də siravi qardaşlarımıza lazım olan məsələləridir. Təbii ki, əxlaq haqqında mövzular çoxdur. Bu haqqda müxtəlif kitablar yazılıb və geniş şəkildə alimlər toxunublar məsələlərə. Lakin elə məsələlər də var ki, əxlaq mövzularında Yəni bu daim xatırlanmağa ehtiyacı var. Xüsusən də qardaşlığın qorunmasına səbəb olur, qəlblərin isinməsinə, mehribançılığın və ülfətin qorunmasına səbəb olur. Və həmçinin də birliyin hasil olmasına səbəb olur. Bu məsələləri bilməli, öyrənməli və daim tətbiqinə çalışmalıyıq. Çünki tətbiq olmayandan sonra artıq qardaşlığın hasil olmasında müəyyən problemlər əmələ gəlir. Ona görə də əziz qardaşlarım, danışacağım mövzular bu qısa girişdən sonra qeyd eləyim ki, ilk öncə nəsihət məsələləri, islah məsələləri, yəni nəsihət necə olmalıdır, islah necə olmalıdır və ikincisi qardaşlar arasında yaxşı zən necə olmalıdır, pis zənə aparan səbəblər nələrdir bu haqqda. Və həmçinin də gözəl əxlaqın gərəkdən tərəflərindən biri ki, diqqət etməliyik ki, Zarafatı necə etməliyik və düzgün zarafat necədir və qardaşlığı təbii ki, pozan zarafat nədir və necə özümüzü qorumalıyıq. Və həmçinin də bunlardan həmçinin də heybət məsələsi, çünki bir çox insanlar öz heybətini qorumaq haqqında düşünür və həmçinin də bəzən görürsən ki, həddən artıq insanın heybətini qorumağına həris olması bəzən düzgün anlaşılmır və insanlar arasında ə bunu yəni necə tənzimləmək lazımdır və həmçinin də dəvətçinin və yaxud da sıravi bir müsəlmanın cəsarətli, şücaətli olması hansı məsələlərdə lazımdır? Bu son 2 məsələdən daha qısa danışacağam. Xülasə 5 məsələdən ilk danışmaq istədiyim məsələ isə nədir? İlk danışmaq istədiyim məsələ nəsihət və islah məsələsidir. Hər birimiz eşidirik ki, yəni hər birimizin bildiyi bir məsələdir ki, Ə, is, ə, islah, islah etmək lazımdır, insanları birləşdirmək lazımdır. Düşmənçilik eləmək olmaz. Ə, i̇stər elmən isbat olunanlar, istər sirabi müsəlmanlar çalışıb bir olmaq lazımdır, qardaş olmaq lazımdır. Və bu daim, bu elə bir məsələdir ki, bu daim xatırlanması gərəkən məsələlərdəndir. Allah təala buyurur ki, "Fəzəkkir və fə innez-zikrətən faul-möminin." Xatırlat. Həqiqətən də, çünki xatırlatmaq möminlərə fayda verir və bu da təbii ki bu qəbildəndir. İlk öncə ən mühüm bilinməsi gərəkən məsələlərdən biri odur ki, yəni müsəlmanlar arasında yaranan təfriqəni necə bilməliyik? Və xüsusən də ə, ümumi elm elmə həris olanlar və ya elm və yaxud da elm öyrənməyən insanlar, bu ayətlər hamısı hər kəsə aiddir. Necə Allah təala buyurur ki, və la tənazə'u fətəfşəlu və təzəhəb rīhukum. Yəni mübahisə etməyin. Allah təala ilk öncə xatırladır ki, iman gətirənlərə nəyi xatırladır? Mübahisə etməyin. Yoxsa deyir, gücünüz kəsərliyiniz gedər fətəfşəlu və yəni gücdən düşərsiniz və gücünüz kəsərliyiniz gedər. Ona görə bu mübahisələr el istər elmə nisbət olanlar olsun, istər siravi müsəlmanlar olsun mübahisələr müslümanların gücünü kəsərləyin aradan qaldırır, müslümanların birliyini və istər bədənlərinin, istər də ruhların birliyini aradan qaldırır ki, Allah Taala bundan çəkindirir. Və həmçinin də peyğəmbər sallallahu alayhi və sallam müslümanları bir cəsədə bənzədi ki, onun bir yeri ağrıyanda onu bütün hər nahiyəsini arahat edir. Bütün bir cəsədə bənzədi peyğəmbər sallallahu alayhi və sallam müslümanları. Ona görə müslümanlar Belə bir hal olanda müsəlmanlar arasında e, mübahisə, küçkünlük, darğınlıq olanda hər biri narahat olub və bu darğınlıqları aradan qaldırmağa çalışmalılar. Həmçinin də Peyğəmbər sallallahu alayhi və sallam insanların arasını barışdıran kimsəni nə, qeybətçi, nammam adlandırmayıbdı. Yəni o kəs ki, insanların arasını barışdırır, buna şəriətdə icazə verilibdi. Nəyə görə şəriətin məsləhətini müsəlmanların birliyini qorumaq üçün Yoxsa necə ki alimlər deyirlər ki, əgər müsəlmanlar aralarında baş verən hər küskünliyə, hər darğınlığa görə bir-birindən üz döndərsələr, onların arasında qardaşlıq qalmaz və birlik olmaz. Və bu bütün bunlar hər birimizin bildiyi məsələlərdir, əziz qardaşlarım. Və ona görə də insanların arasını islah etmək haqqında Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, hədislərindən birində buyurur ki, sizə sahabelərə deyir ki, sizə namazdan, orucdan, sədaqədən daha üstün bir əməl haqqında xəbər verinmi? Deyirlər: "Bəli, ey Allahın elçisi." Deyir ki, insanların arasını islah etmək. Allahu akbar. Və həqiqətən də insanların arasını islah etmək ən əzəmətli, ə, savablı əməllərdəndir. Necə ki, Allah Resul sallallahu əleyhi və səlləm bunu namazdan, orucdan, sədaqədən üstün bir savab qazandıracağını vəd edir. Nə zaman insan bunu düzgün şəkildə edərsə, adam var islah eləmək istəyir, daha da E, görsən ki, əlaqələri daha da pislə, e, pisləşdirir. Ona görə də islah da düzgün şəkildə olmalıdı. İslah edən insanlar Allah üçün niyyətlərini düzəldib, müsəlmanlar arasındakı problemləri e, çox titizliklə, çox dəqiq həssaslıqla həll etməyə çalışmalıdılar. Və ortada, əziz qardaşlarım, əməl olmalıdı, əməl. Əməl olmasa, biz deyək ki, həmişə müzakirə edək ki, müsəlmanların problemi var, amma heç nə əməl etməsək Qardaşlarımızı birləşdirməyə çalışmasaq, gizlindən nəsihət edəmsək bu birlik hasil olmayacaq. Ancaq sözdən ibarət olacaqdır. Buna görə də Mirzə Rəşbər Sabirin gözəl bir sözü var ki, deyir ki, iş görəcək yerdə söz əzbərlərik. İş görəcək yerdə söz əzbərlərik. Kim nədə yar bizdə olan qeyrətə, qeyrətimiz bəlli bütün millətə. Bucür şeirdə gör nə gözəl bir e, misal çəkir. İş görəcək yerdə söz əzbərlərik. Və bu da təəssür bar olsun ki, bir çox insanların halıdır iş görmək yerinə görürsən ki, insan danışır və söhbət qalır, qutardı. Qarda baxırsan, ki, iki qardaş küsülüdür. İki müsəlmanın arasında problem var, heç biriş görülmür. Və bunlar da islah məsələlərindəndir. Və ona görə də elə həmin hədisin sonunda Allah Rəsululu insanların arasını islah edənə o səbabı vəd ediyəndən sonra deyir ki, ə, və deyir, insanların arasında fəsad salmaq isə nədir? Əl haliqatu Alimlər deyək ki, al-haliqutu nədir? Yəni qıxmaq. Qıxmaq nədir? Yəni insanları fəsadə salmaq və iki insan öz səabaplarını da içirir və böyük bir fəsadə səbəb olur. Və həmçinin də əziz qardaşlarım, əziz müsəlmanlar, ikinci danışmaq istədiyim məsələ höstün zənd barədədir. Yaxşı zənn barəsindədir. Müsəlmanlar arasında daim yaxşı zənn olmalıdır. Və həmçinin də ə piscənin qarşısını almağa çalışmalıdır müsəlmanlar. Nəzər ki ə nəzər ki insanların arasında olan piscənlərin birinci bilməliyik ki səbəbləri nələrdir və bunun müalicəsi nədir. Yəni piscan istərsə də məhz hər bir insanda baş verə bilər. İnsan Allah Subhanahu taala insanı elə yaradıb ki insanda yaxşıcan, piscan olur, lakin bu haqqda gözəl əsər yazan şeyxlərdən biri bunun üç səbəbini gətirir, pisxännin üç səbəbini gətirir və bunun mualidəsini gətirir. Və çox uzadmadan qeyd eləyim ki, səbəblərdən biri nədir? Xəbərləri dəqiqləşdirməmək. Pisxännin səbəblərindən biri xəbərləri müsəlmanlar arasında baş verən söhbətlərdə xəbərləri dəqiqləşdirməməkdir. Və ona görə Allah təala buyurur ki, "Ey iman gətirənlər, əmənü inca akun fasiqun bi nabein fatabayyenu." Fətəbəy Ey iman gətirənlər, sizə bir fasid bir xəbər gətirərsə onu dəqiqləşdirin. Ən tusibu an tusibu qovman bi cehalatin fa tusbihu ala ma faaltum nadimin. Dir ki, əgər ə, hətta deyir, bilmədən bir qömə pislik eləmiyəsiniz və sonra da bunun peşmançılığını çəkməyisiniz. Deməli nə oldu? 1-ci xəbərləri dəqiqləşdirməmək ki, bu da piszənin səbəblərindəndir. 2-ci məsələ piszənin səbəblərindən müsəlmanlar arasında xəbərləri araştırmaya laqeyd yanaşmaq və ya həm də insanlar haqqında yaxşı zənndə olmaqla laqeyd yanaşmaq. Yəni görsən ki, e, sələflərdən nə qədər sözlər gəlibdi ki, qardaşım haqqında yaxşı zənn eləmək. Və görsən ki, bəzən də insan özü də səbəbkar olmalı deyil, özü haqqında pis zənnə olmaq. Özü haqqında pis zənnə səbəb olmaq, müsəlman bundan da çəkinməlidir. Necə ki biz müsəlmanlar arasında pis zənnin səbəb olduğu nəticələrdən danışırıqsa, Eləcə də bəzi insanlar özləri pis zənnə səbəb olurlar. Ki bundan hər kə tə, e, tərəf müsəlmanlar uzaq durmalıdılar. Həmçinin də dedik ki, laqeyd yanaşmaq e, səbəblərdən biridir və həmçinin də əziz müsəlmanlar, üçüncü məsələ isə nədir? Pis zənnin səbəblərindən zə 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 e, insanlar arasında baş verən hadisələrdə insanları şübhə şüphelərin arxasında düşməyi tərk et, yəni tərk etməmək. Yəni məsələn, bəzi insanlar düşünürlər ki, insanlar arasında problemli insanlar var, yaxşı insanlar var, problemli insanlar var və fikirləşir ki, insanları izləmək zəruridir. Və ya hətta müəyyən yerlərdə insanların, xüsusən də problemli insanları izləmək zəruridir. Bəli, Allah rəsulu sallallahu əleyhi və səlləm ehtiyat edib sahabələr ehtiyat eləyiblər. Müəyyən tip insanlardan ehtiyat eləyiblər. Lakin, lakin Muaviya indi deyəcəyim hədisdə Muaviya rədiyəllahu anh-unun Allah Rəsululu sallallahu əleyhi və səlləmən faydalandığı bir məsələni qeyd edir ki, orada pis zənnlərin, yəni arxa arxasınca düşməyi tərk etmək var. Yəni elə insanlar var ki, doğrudan da onlar problemli insanlar olur, problemli xasiyyətli insanlar olur. Lakin nə qədər də insan Tanxdığım ətrafımızda hər cür xasiyyətli insanlar var. Həqiqətən də dediyimiz kimi problemli insanlar da var. Nə lakin nə qədər də insan problemli xasiyyətli olsa da onu izləmək artıq daha da və yaxud da ə, mənalar vermək artıq ə, pis zənnin belə deyək insanlar arası həm özünü, həm də ə, qarşıdakı o pis əxlaqı olan insanı da daha da ifsad eləyir. Ona görə Müslimdə gələn rəvayətdə Məviyyə radiyallahu anhu, Məviyyə radiyallahu anhu-dan Nə vaət olunur ki deyir ki Allah Rəsulundan eşitdiyim bir hədislə mən faydalandım. Allah Rəsulundan eşitdiyim bir hədislə mən faydalandım. O mənə buyurdu ki, insanlar haqqında şübhələrin ardınca düşməyi tərk et. Yoxsa onları həlak edərsən. Yoxsa onları həlak edərsən. Deməli Əbu Darda rəziyallahu anhu deyir ki, bu elə bir hədisdir ki Allah Subhanahu taala onunla Muaviye Radiyallahu anhu nu faydalandırmışdır. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləmə eşitdiyi bu hədis hədis vasitəsilə Muaviye Radiyallahu anhu faydalanmışdır. Hətta burada bu haqqda alimlər deyirlər ki, Muaviye nəyə görə Radiyallahu anhu nəyə görə çox faydalanmışdır? Çox, çünki o insanların idarəsi ilə məşğul idi. Yəni əlinin altında valiləri var idi və müxtəlif məlum olduğu kimi 20 il bir məntiqədə və 20 ildə müsəlmanların rəhbəri kimi, ümumi 40 il bir hakimiyyətdə olmuş bir insan kimi bu hədisdən faydalanmış təsəvvür eləyin və öz valilərindən şahidlər gəlirdi Muaviya rəziyallahu anhə. Lakin deyir ki, onlar haqqında şübhələrə tabe olmadan islah yolları axtarırdı. Və bu da bizim üçün bir mühüm bir faydadır, hər birimiz üçün mühüm bir faydadır. Deməli, səbəblər üç səbəb qeyd elədik pis zənnin səbəblərindən ki, birinci xəbərləri dəqiqləşdirməmək ikincisi insanlar haqqında gələn xəbərlərə laqeyd yanaşmaq, üçüncü isə şübhələrin ardınca düşmək. İndi bunun müalicəsi nədir? Artıq bu vaxta ayə qeyd etdik ki, müalicəsi ən birinci xəbərləri dəqiqləşdirməkdir ki, gələn xəbərləri mömin dəqiqləşdirməlidir. Həmçinin də ikinci müalicə səbəbi üzr axtarmaq. Üzr axtarmaq öz qardaşına eyiblərində üzr axtarmaq. Buna da sələflərdən misallar çoxdur. Bu misallardan biri də Əbi Qilabə, Rəhiməhullah deyir ki: "Əgər mənim qardaşım haqqımda bir xəbər eşitsəm, daha doğrusu, əgər sənin qardaşın haqqında bir xəbər gəlsə, bacardığın qədər ona yaxşı üzür tapmağa çalış." Həmçinin Cəfarəbəd Muhammed, Rəhiməhullah deyir ki: ə, "Qardaşın haqqında sənə bir xəbər gəlib çatsa, yəni bir pis xəbər gəlib çatsa, bacardığın qədər onu yaxşı yerə yazmağa çalış." Hətta deyir 1-dən 70-ə qədər üzür axtar. 1-dən 70-ə qədər üzür axtar. Əgər onun haqqında bir üzür tapa bilməsən, de ki, ola bilsin elə bir üzür var ki, mənim ondan xəbərim yoxdur. Allahu əkbər. Yəni bizim halımız görəsən belədirmi, əziz qardaşlar? Hər birimizdə baş verə bilər bizə müsəlmanlar haqqında xəbər gəlir, lakin nədir? Baxmalıyıq ki, ilk öncə baxmalıyıq ki, bu ayıb onun əxlaqındadır, yoxsa əqidəsindədir? Əgər əqidəsində mənhəzində problem varsa, ən əzizimiz olsa belə, nədir, sələflər artıq başqa cür mövqe tutardılar. Və burada sərtlik və başqa şəriətin həcir və başqa əgər ehtiyac varsa, başqa metodlar, nəsihət və mərhələli şəkildə islah metodları götürülür. Yox, əgər o problem onun əxlaqında və xasiyyətində olan problemlərdirsə, burada artıq başqa mövqe tuturuq. Burada onun islahı üçün daha başqa üzürlər axtarırıq. Vallahi ki, əgər biz bu məsələləri gözdətləməsək, bu məsələlərə fikir verməsək, aramızdakı problemləri silah elə bilməyəcəyik və biz buna diqqətli şəkildə fikir verməliyik, əziz müsəlmanlar. Bu da hüsnünzən yaxşı zən haqqında olan səbəblər və həmçinin də pis zənnin müalicəsi haqqında deyilən məsələlər və həmçinin də üçüncü məsələ, əziz müsəlmanlar, bu da qardaşlığın pozulmasına səbəb olan məsələlərdəndir. Elə bir məsələdir ki, çox adam fikir vermir. Xüsusən də Zərafət məsələsi Zarafat belədir ki, deməli Al-Marwardi Adabuddin va Dunya əsərində gətirir ki, bir çox bu məsələlərdən danışır. Zarafatın faydalarından və zərərlərindən danışır və həmçinin də iki faydasını birinci qeyd edir. Çünki zərərlərindən bir şeyin zərərlərindən çox danışmır olar. Ya Zarafatın faydası nədir ilk öncə? Zarafatın faydası odur ki, ilk öncə qardaşlar arasındakı mehribanlığı, mehribançılığı, ülfəti artırır. E, yəni məhəbbəti artırır, sevgini artırır, birliyi, bərabərliyi artırır. İkinci faydası isə odur ki, kədəri aradan qaldırır. Və nigarançılıqdan yaranan e, o xoş olmayan halları, insan var ki, qəlbində sıxıntısı olur, dərdi olur, fikrində olur. Bir qardaşına Allah üçün e, xoş bir zarafat eləyə bilərsənsə, əhvalını açmaq üçün, bundan hətta savab belə qazana bilərsən. Bu ikinci faydadır ki, nədir? İnsanın kədərini dağıtmaq üçün. Yaxşı, indi baxaq görək Zarafatın zərərləri nədir? Ha, indi görürük ki, sələflərdən zarafatdan çəkindirən nəqlələr gəlibdir. Ola bilər ki, sən zarafat eləyəsən, amma qardaşını qəlbinə pis bəla pis zənnən danışırdıq. Özün bilmədən qardaşının qəlbinə pis zənninə səbəb ola bilərsən və bunda da günahkar sən olacaqsan. Və yaxud da məqsədinin yanlış anlaşılması və yaxud da dostlar dostlar arasında düşmənçiliyin yaranmasına gətirib çıxaracaqsan. Bu zərərlərdəndir. Və həmçinin çox zarafat eləyən insan insanlara özündən küstürür və buna fikir vermir. Və xotda yersiz zarafatlar, bunlar qardaşlar arasında problem yaradan məsələlərdəndir. Görün nə deyir? Umar ibn Abdulaziz rahimahullah öz oğluna deyir ki, oğlum deyir, e, e, zarafatı çoxaltma. Çünki zarafatı çoxaltmaq insanlar arasında kin-küdurət yaradır. Allahu akbar. Nə qədər qardaşlar olub ki, vallahi yersiz zarafat etmək səbəbi ilə aralarında düşmənçilik yaranıbdı. Nə olsun, baxırsan, bu əziz müsəlmanlar, zarafat elə bir şeydir ki, bu elimli insan da eləyə bilər, insan isə arxayin olmasın. Daim insan nəfsini islah etməyə çalışmalıdır. Vallahi ki, fikir verin, alimlər nəyə görə deyir ki, daim ədəb, əxlaq haqqında ilk öncə elm, elm istər elmə nisbət olanlar, istər də müsəlmanlar elmə Hər istəyi olan insanlar ədəb-əxlaq haqqında kitablar oxumalı, çünki hər bütün problemlərin çoxsu oradan başlayır. Əziz müsəlmanlar. Ona görə Zarafat məsələsində həmçinin də başqa sələflərin sözləri də çox gəlib ki, həmçinin də sələflərdən biri deyir ki, sən deyir, o da öz oğluna nəsiyyət eləyərək deyir ki, sən deyir, insanlar arasında çox zarafat etmə. Çünki deyir, zarafat əgər çox zarafat eləyirsənsə, orta yoldu olmazsansa, Bu deyir, insanlar dostların arasında problemlərlə üzləşirsən və tək qalarsan. Çox zarafat eləməyin zərərlərindəndir və oğlunu bundan çəkindirir. Və səhrəmiz sahabelərdən o Amr ibn Asın radiusullah anhu nun öz oğluna tövsiyəsidir bu. Və həmçinin də Əzim müsəlmanlar deməli zarafat həmçinin də o oğluna tövsiyəsində qeyd edir ki, zarafat etmək insanın heybətini aparır. Yəni insan zarafatda da orta yolda olmalıdır. Yəni söz zarafat etmək, xüsusən də elmə nisbət olan insanlar zarafat etdikdə heybəti gedir. Heybətin getməsi də yaxşı bir hal deyil. Xüsusən də elmə nisbət olanlar öz heybətlərini qormalıdırlar. Və bu haqqda dedik ki, bu da bizim danışacağımız mövzulardan biridir. Heybəti qorumaq məsələsi ki, bu da bizim 4-cü mövzumuzdur. Heybəti qorumaq məsələsi elm əhli, bəzi hikmət əhli deyiblər ki, insanın öz heybətinə həddən artıq fikir verməsi Heybətə həddən artıq həris olub orta yolu olmaması insanlarda onun təkəbbürlü olması düşüncəsini yarada bilər. Ona görə də müsəlman bu ikisi arasında olmalıdır. Təvazökarlıq və heybət arasında. Ona görə də Peyğəmbər sallallahu əleyhi və səlləm bu hədisini demək bu yerdə düşür, yerinə düşür ki, deyir ki, "Mən təvada fillah rafa'uhullah." Kim Allah üçün təvazökarluq edərsə, Allah onu yüksəldər. Yəni bir insanın öz fəzlətini isbat etməsi üçün heçsə daim özü haqqında danışmasına ehtiyac yoxdur. Zaten Allah Subhanahu taala insanları elə yaradıb ki, insanın istər yaxşı xüsusiyyəti olsun, istər pis xüsusiyyəti olsun, digər insanlar çox yaxşı şəkildə onun nə əməllər etdiyini, nəyə hansı əməllərin sahibi olduğunu çox gözəl şəkildə görür və analiz edirlər. Ona görə də insanın bəzən özü haqqında heç danışmaması öz bu özü təvazökarlığa dəlalet edir. Ola bilər ki, insanın yaxşı əməlləri olsun, çoxlu faydalı səhab işləri olsun, lakin İnsan bunu gizlətməklə, özü haqqında danışmaması ilə artıq bu həm heybəti hasil edir, həm də Allah Subhanahu taalanın bir qulunu əgər yüksəltmək istəyirsə, necə hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurduğu kimi, təvazuqarlığı etdiyi üçün Allah onu yüksəldir. Təvazuqarlığı etdiyi üçün Allah onu yüksəldir. Ona görə alhamdulillah, bir də sonuncu bir xislət haqqında danışmaq istəyirəm, çox uzatmayaq, inşallah. Ümid edirəm ki, fayda hasil olar. Bir də şahamat mövzusu var ki, əxlaq kitablarında gəlir. Yəni bunu bir cəsurluq və yaxud da bir ürəkli olmaq kimi yazmaq olar. Necə ki Musa alayhissalam o zaman ki bir qövmə gəlir, Mədiyan qövmünə gəl gəldiyi zaman baxır ki, orada insanlar quyunun başında gözləyir və iki nəfər oradan su götürmək üçün gözləyir və onlara kömək eləyir. Müəyyən şərtlə onlara kömək eləyir. Və bu da Musa alayhissalamın şahamatına Ə, ürəkli olmasına, cəsurluğuna dəlalet edir. Həmçində Allah Rasul sallallahu alayhi və səlləm həyatında da var ki, insanlara müəyyən hadisələrdə görsən ki, Peyğəmbər sallallahu alayhi və səlləm cəsur ə, və ürəkli şəkildə məsələlərə münasibət bildirir. Və ona görə də xüsusən də islah məsələləri, nəyə görə bu məsələni gətirdim? Şəhamət sözü ərəb dilində bəzi alimlər termin olaraq deyiblər ki, şəhamət odur ki, bir insanın böyük əzəmətli işlərə niyyət edərək Gözəl sonluq üçün bu əməllərə niyyətlənməsidir. Və bir çox təriflərdə görürsən ki, insanın gözəl sonluğu qəsd eliyərək böyük işlərə çalışması. Bu e, tərifdə, yəni əsasən bu tərifi deyirlər alimlər, lakin bizim dilimizdə cəsur cəsur olmaq, ürəklə olmaq və həmçinin də müsəlmanların islahı, müsəlmanların xeyrinə çalışmaq kimi məsələlər də bu şəhəmat mövzusuna daxildir. Ona görə də bir müsəlman E, söhbətimizlə əlaqə olduğu üçün bu məsələni qeyd etdim. Çünki e, dediyimiz kimi e, yəni iş görəcək yerdə söz əzbərlərik məsələsi olmasın halımız. Nəyə görə? Çünki işi görmək üçün cəsarət lazımdır. İşi görmək üçün ürək lazımdır ki, bu istər elmə nisbət olanlarda olmalıdır, istər də siravi müsəlmanlarda olmalıdır. Görsən deyirlər ki, iki qardaş, iki müsəlmanın arasında problem var, amma heç kim islah etmək istəmir əslində müsəlmanların problemini düzəltməyə çalışmır. Burada şəhamət sifəti gəlir. Yəni müsəlmanın ürəkli olması, yəni təşəbbüsü əli alıb çalışıb, nə isə bir iş görməyi. Və bu da mühüm məsələlərdən də əziz müsəlmanlar, hər bir müsəlman istər elm öyrənən, istər elm öyrənməyən, sırabi müsəlmanlar olsun, fikir verirsiniz sizə, müsəlmanlar arasında yaranmış ən böyük problemlərin çoxusu əxlaq məsələlərinə fikir verməməkdir. Hansısa qardaşa Görürsən ki, düzgün nəsihət etməməkdən və yaxud da qardaşların yersiz zarafatları, görsən ki, və yaxud da bir-birini təhqir etmələri və yaxud da islahı düzgün etməmək, bir çox məsələlər var ki, görsən ki, müsəlmanlar arasında birliyi pozur. Lakin məsələ nə olursa olsun, müsəlmanlar bilməlidirlər ki, Allah Taala buyurduğu kimi, Allah Taalanın da buyurduğu kimi, mübahisə etməyin, yoxsa gücünüz kəsəldiyiniz gedər və yəni Allah Taalanın bu ayəsinə əməl etməliyik sonda əziz müsəlmanlar nəsihət məsələsində də bunu da qeyd edim və yekunlaşdıraq. Nəsihət məsələsində də çalışmalıyıq ki, diqqətli olaq. Nəsihət eliyən özündən böyüyə qarşı nəsihətində diqqətli olmalıdır. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Məlləm yuvaqqir kəbīran fa laysa minnə." Böyüklərimizə hörmət eləməyən bizdən deyil. Böyüklərimizin ehtiramını gözləməyən bizdən deyil. "Man lam yarham ṣaghīran fa laysa minnə." Kiçiklərimizə mərhəmət göstərməyən bizdən deyil. Ona görə də əziz müsəlmanlar Nəsihat etdikdə də düzgün etməliyik və həmçinin də məsələn bu haqqda İbn Raci bih rahiməhullah kitab yazır. An-Nasihə əmüt-ta'yir. Nəsihat etmək yoxsa danlamaq. Yəni fikir verməli ki, biz nəsihat edirik yoxsa danlıyırıq. Çünki insanların qəlbləri həssasdır və çalışmalıyıq ki, qəlbdə çevrilən çevrilmək sözündəndir. Ona görə çalışmalıyıq ki, islahı düzgün eləyək və Allahdan bu işdə müvəffəqiyyət istəyək. Allahdan istəyirəm ki, müsəlmanların qəlblərini birləşdirsin. Allahdan istəyirəm ki, müsəlmanların səflərini birləşdirsin. Onların arasında fitnə salmaq istəyən insanların fitnələrini öz əleyhinə çevirsin. Allahdan istəyirəm ki, xalqımızı hidayət eləsin və bizi sözdə və, ə, və əməldə Sevəb razı qaldığı əməllərə müvəffəq etsin. Və sallallahu alə nəbiynə Muhamməd və alə alihi və sahbihi əcmain.